بسم الله الرحمن الرحيم. الدرس السابع، yettinci ders. Yani dördüncü cildin yettinci dersindeyik. Kitabun ilə sadiq. Yani dosta məktub. Kitab sözü burada məktub mənasındadır. Yani dosta məktub. Əxilə əziz. Yani əziz qardaşım. Əziz qardaşım. Əssəlamu aleykum və rəhmətullahi və bərakətuh. Qeyd edim ki, buradakılar yani elə bir dostuna elə bir məktub yazır. Yani dosta məktub yazır. Yani bu hissiyyə elə bir ki, məktubdur yazır dostuna. Təsəlləmtu risalətəkə Təsəlləmtu risalətəkə lə kərimətə munzu əşrəti əyyəmin kamilə. Təsəlləmtu yani təslim aldım. Risalətəkə yani sənin məktubunu Əl-Kərimətə yani kərim sözü şərəfli, dəyərli kimi yani mənada verir. Yani dəyərli məktubunu aldım, təslim aldım, təhvil aldım. Munzu əşrəti əyyəmin kamilə. Yani tam kamil, yani tam 10 gündən. Munzu da demişdi hərfi cərdi, yani dan bəri, dən bəri. Yaxud da dır, dir, dur, dur, ki kimi yani şəkilsiz kimi tərcümə edilir. Yani əsasən yani deyir, tam 10 gündür ki, tam 10 gündür ki, dəyərli məktubunu təhvil aldım. Və yuqsifuni anni əbda'tu fil kitabati iləykə iləl an. Və deyir, məni təəssüfləndirir, yuqsifu təəssüfləndirir, niyən məni anni əbda'tu əbta'a fili gecikdirmək, yubatmaq kimi məna verir. Amma fi hərfi cəyinə gəldikdə şey mənası, gecikmək, ləngimək mənasında olmalıdır. Yəni deyir ki, və ənnə də ki, demişdi, innənin yəni bənzərlərindədir, təkid ədatıdır. Və özündən sonraki cümləni çox vaxtı məsdərə təvil edir. Və deyir ki, İndiyana kimi yani sənə yazmaqda kitab, yani yazmaq. İndiyana kimi deyir sənə yazmaqda gecikməyim, yani ləngiməyim məni təəssüfləndirir. Və ləhəqqü ənni munzu zəlikə ləxini iləli yəvmi və ənə uxavilu ən əktubə iləykə fi kulli yəvm. والحق يعني والحق اني يعني حقيقتdir ki həqiqət budur ki vaxta həqiqətdir ki o zamandan munzu zalikal hin yani o zamandan bu günə kimi ilal yawm yani bu günə kimi yani mən hər gün fi kulli yawm yani hər gün sənə yazmağa an aktuba yani sənə yazmağa çalışıram, cəhd edirəm. Uhavilu da çalışmaq, cəhd etmək. Yəni uhavilu yəni çalışıram, cəhd edirəm. Thumma tasrifuni an zalika mashagilu dirasa. Deyir sonra tasrifu yəni uzaqlaşdırır, yayındırır kimi yəni mənada. Yəni sonra deyir məni yayındırır. Ən zəlik ondan məşəğil dirasə məşəğil məşğələ sözünün cəmidir yəni məşğələlər ət-dirasədə dərs öyrənmə mənasında və yaxud da elə dərs də deyə bilərik yəni dərs məşğələləri və yaxud da dərs öyrənmə məşğələləri yəni deyir ki sonra məni ondan yəni dərs məşğələləri yayındırır yəni uzaqlaşdırır yayındırır saxlayır kimi yəni mənada. Fələəlləkə təəzuruni izə əlimtə ənni kuntu məşğulən bittəhəyyü'i lil-imtihan. Deyir, fələəlləkə, yəni ümid edirəm ki, təəzuruni, təəzuru, yəni üzürlü biləcəksən məni, təəzuruni, yəni məni üzürlü biləcəksən, izə əlimtə, yəni bildiyin zaman, ənni kuntu. Məşğulən bittəhəyyü illil imtihan, yəni imtihan üçün təhəyyü
O da yani hazırlaşma deməkdir. Məstərdir. Yəni deyir, imtahan üçün hazırlaşmağa məşğul olduğumu bildiyin zaman. Yəni deyir, ümid edirəm ki, imtahan üçün hazırlaşmağa məşğul olduğumu bildiyin zaman məni üzrlü biləcəksən. Ləalləkə لعلك تغفر لي تقصيري إذا علمت أني نلت الدرجة الأولى في الامتحان. لعلك يعني أمد إدرام كي تغفر لي تقصيري. تغفر لي حرف جارنا جالب يعني دير bağışlamak manası verdi. Yani ümid ederim ki yani bağışlayacaksan li məni təqsiri yani təqsirim yani nöqsanımı qüsurumu. Qeyd edim ki, burada li-dan sonra təqsir sözünün gəlməsi, təqsir sözü burada li-dan elə bir bədəl gəlib, bədəl. Demişdi ki, bədəlin əsasən yəni 3 növü var. Bir bütövdən bütövə bədəl gətirmək, bir şeyin yəni bütövündən bütövünü bədəl gətirmək və bir bütövdən hissəni bədəl gətirmək. Məsələn, demişdi ki, yəni insandan, məsələn, insanın başını bədəl gətirirsən, məsələn, da yəni bütövdən hissəni bədəl gətirmək. Bir də bədəl var idi, ona bədəli ictimal deyilir. Yəni, nə bütövdən bütöv deyil, yəni bütövdən istə deyil, amma yəni onunla əlaqəli bir şeydir. Yəni, məsələn, buradakı da həmin o bədəli ictimaldır. Yəni, üçüncü növ bədəldir, yəni ictimal. Yəni, mənim özümü yox, mənim təqsirimi bağışlayacaqsan. Yəni, birincidir ki, təqfiru li təqsiri. Təqsir sözünü li-dən bədəl gətir. Yəni, mənim təqsirimi, mənim yəni nöqsanımı elə bir bağışlayacaqsan. Qeyd edim ki, ikinci və üçüncü növ bədəldə, yəni o bütövdən hissəni bədəl gətirdikdə, bir də bədəli ictimal, yəni buradakı kimi, yəni üçüncü növ bədəldə, yəni ikinci və üçüncü növ bədəldə, bədəldən sonra buna bu hissəyə, daha doğrusu buna mubdəlun minih deyilir də. Yəni mubdəlun minihdən sonra gələn bədəldə zəmir olmalıdır ki, həmin mubdəlun minihə qayıtsın. Yəni həm ikinci növdə, yəni bütövdən hissəni bədəl gətirdikdə ikinci növ bədəldə, həm də üçüncü növ, yəni ictimal, bədəli ictimalda da, yəni buradakı kimi. Yəni bir zəmir olmalıdır ki, mubdəlun minihə, yəni bura qayıtsın. Məsələn, burada li, mən şəxs əvəzliyi idi. Yəni ona uyğun şəxs əvəzliyi yenə yədir də. Yəni burada öz təqsiri yenə də bir dənə yə var ki, yəni qayıdır bura. Deyir ki, ümid edirəm ki, mənim ümid edirəm ki, imtahanda birinci dərəcəyə nail olduğumu niltu nələ yenəlu feilinin elə bir hallanarkən nələdir. Nələ, yəni hallanarkən məsələn niltu, niltə bu formada olur. Yəni o əlif düşür, onu nun hərfi də kəsrələnir. Deyir, ümid edirəm ki, imtahanda birinci dərəcəyə nail olduğumu, niltu yəni nail olmağı əldə etmək, yəni nail olduğumu bildiyin zaman nöqsanımı bağışlayacaqsan, qüsurumu bağışlayacaqsan. Vələ ənə əcidu bəynə yədəyə məşruatin kəsirətən. Deyir, indi bəynə yədəyə, yəni önümdə, qarşımda kimi məna verir. Yəni deyir, indi qarşımda məşruat da planlar və yaxud da layihələr kimi yəni məna verir. Kəsirətən da ondan sifət gəlib. Burada əslində bu da təsirli işlədir. Sadəcə demişdi, düzgün cəm qadınları düzgün yəni qadın cinsində olan yəni cəmlər sonu yəni ətundan bitən cəmlər yəni fəthə əlaməti də kəsrədir. Burada əslində təsirli işlər çünki əcidu feilindən məf'uldur. Deyir, indi qarşımda çoxlu planlar və yaxud da çoxlu layihələr görürəm. Əcidu yəni görürəm. Ufəqqiru fihə yəni onun haqqında yəni fikirləşirəm. Və ərcu ən yutəxə li ən uncizəhə cəmiəhə. Və deyir, ərcu, yəni diləyirəm, ən yutəxə. Yutəxə, yutihu feilinin, yəni yutihu feili məlum növdədir. Li harfi cari ilə işlənir. Deyir ki, yəni mənası
imkan vermək, icazə vermək, yəni fürsət vermək bu kimi məna verir. Burada isə məçhul formadadır. Yutihu, yutahudan məçhul formadadır. Ənədə görə sonra fəthələnib deyir ki, yəni imkan verilməsini və yaxud da imkan yaranmasını uncizu feili də əncəzə feilinin öyle muzari formasıdır. Ən uncizə mənası yerinə yetirmək deməkdir. Yəni ən uncizəhə cəmiəhə, yəni uncizə yəni mən yerinə yetirirəm, yəni yerinə yetirməyim ən məsdarla gəlib. Yəni onun hamısını cəmiəhə də yəni hamısını. Yəni deyir diləyir deyir ki onun hamısını yerinə yetirməyə yəni imkan yaranmasını, yəni mənə imkan yaranmasını diləyirəm. Deyir onun hamısını yerinə yetirməyə, yəni mənə imkan yaranmasını diləyirəm. Və əmməl məşru'ul əvvəlu fəhvə ənni uridu ən əqumə mə'a bə'zi ixvani fi hədihil qaryəti ləti əişu fiha. Deyir birinci plana və yaxud da birinci layihəyə gəlincə o yaşadığım əişu yaşayıram deməkdir. Yəni yaşadığım əişu fiha yəni yaşadığım bu kənddə hə də qayıdır kəndə. Yəni yaşadığım deyir bu kənddə bəzi qardaşlarımla bəzi ixvan yəni bəzi qardaşlarımla birgə əqumə burada yer ən əqumə yəni əqumu yerinə yetirmək mənasındadır. Yəni deyir ki birinci deyir plana və yaxud da birinci layihəyə gəlincə o yaşadığım bu kənddə bəzi qardaşlarımla birgə yerinə yetirmək istəyimdir. Və ənə mədinun ləhə və li əhlihə bi şeyil kəthiri bi məşru'i xidmətin ictimaiyyətin. Və ənə və mən mədinun, yəni borcluyam, mədin yəni borclu, mən borcluyam ləhə ona, yəni hədə qaydı kəndə, yəni ona, yəni kəndə və li əhlihə və onun əhlinə, yəni əhalisinə, onun əhlinə bir şey ilə kəsir, yəni çox şey ilə bir məşru'i xidmətin ictimaiyyətin. İctimai, yəni ictimai sosial, yəni sosial xidmət planı, məşru da plan layihə kimi, yəni mənəvi sosial xidmət layihəsində belə deyə bilər, deyir ki, və mən ona və onun əhlinə sosial xidmət layihəsində çox şey ilə borcluyam. Mədin, yəni borcluyam. Uridu an uharibə fi qaryətil cəhlə vəl fəqra vəl mərara. Deyir ki, uridu istəyirəm an uharibə. Uharibu harabə, yuharibu fiilini birinci şəxsdə muzari formasıdır. Yəni, müharibə etmək mənası da var. Həmçinin mübarizə aparmaq mənası var. Yəni deyir mübarizə aparmaq istəyirəm fi qariyyəti yəni kəndimdə yəni cahil yəni cahillik yəni fəqir yəni fəqirlik və mərar yəni xəstəlik. Yəni deyir ki kəndimdə cahillik, fəqirlik və kasıblıqla, daha doğrusu xəstəliklə mübarizə aparmaq istəyirəm. Və ərcu ən yuvaffiqanillahu ilə zəlik və diləyirəm ki, yəni yuvaffiqa, yəni müvəffəq etməsini, yəni Allah, yəni ni də məni bildirir, yəni məni müvəffəq etməsini, yəni Allah ilə zəlik ona, yəni belə deyək, diləyirəm ki, Allah məni ona müvəffəq etsin və yaxud da Allah məni ona müvəffəq etməsini diləyirəm. Və iləykə təhiyyəti və əşvaqi və sənə iləykə, yəni sənə təhiyyəti, təhiyyətun sözünün cəmidir təhiyyət, yəni salam mənasını verir, salamlar, yəni salamlarım və əşvaqi, əşvaqdakı şavq sözünün cəmidir. Şavq sözdə yəni istək mənası verir, istək, arzu, yəni bu kimi məna verir. Yəni burada
Hoş dilək, hoş arzu, hoş dilək yani mənasında olmalıdır. Yani deyir ki, və sənə salamlarım və hoş arzularım, hoş diləklərim var. Əxu kəl muxlis. Yani əxu kəl muxlis, yani muxlis ixlaslı, yani sadiq, səmimi kimi yani məna verir. Yani sənin sadiq dostun, daha doğrusu qardaşın, əxu kəl muxlis, yani sənin sadiq qardaşın. Elə bir məktub burada məktub yazıb burada qurtarır. Dərsin davamını növbəti videoda çəkəcəyəm. Salamat qalın.